Selamun aleyküm, aziz ve değerli talebeler. Hoş gördük her birinizi. Salamlardan məlum olur ki, hem ses var, hem görüntü. Bəli, çok güzel. Allah oruc namazlarınızı kabul etsin. Allah itaat ibadetlerinizi en âli derecede kabul etsin inşallah. Dualarınızı kabul etsin. Ettiğiniz bütün yaxşı əməlləri uza Allah en âli derecede kabul etsin. Bunu sizler için duacıyıq. Mən de sizlere teşekkür ederim. Mən de sizlere salam deyirəm, sağ ol deyirəm, var olasız deyirəm. Bugün əzizlərim, söhbətimizin mövzusu psixoloji qeydlərdir. Ola bilər bu söhbəti mən sabahda davam edəm. Bir cələsəm, bir dərsimiz qalacaq. Yəni, indi 6-cı dərsdəyiz hal-hazırda. Bilirsiniz, bu dərs 8 dərsdən ibarətdir. Yəni, öncədən belə proqramlaşdırdıq. Bugün 6-cı dərsi deyirəm. 2 dərsimiz qalacaq. İndi ola bilər, sabahki 7-ci dərsdir, 8-ci dərsi vaxtın təyin edər ki, mübarək Ramazan ayına düşsə, gözəl olar o da. Bəli, bugünkü dərsimizin adı psixoloji qeydlər. Mən ola bilər sizə 15-20 bilmirəm. İndi bu dərsin sonuna qədər bəlkə bugün sabah bu mövzuda danışacaq. Bir sıra qeydlər özüm üçün də bunları qeyd eləmişəm. Sizlər üçün də bunları deyəcəm. Yazacaqsınız. Hər bir qeyd haqqında müəyyən bir məsələn, vaxt söhbət edəcəyik. Çox uzatmayacağım söhbəti. Sadəcə istəyirəm o əsas incə məqamlara toxunaq. Heyfdir. Bəs deməli, belə oldu. Yazırsınız psixoloji qeydlər. Birinci qeydimiz. Başlayaq. Psixoloji qeydlər birinci qeydimiz. Deməli, əzizlərim, bir insana gördüyümüz zaman salam vermək, ona müəyyən günün saatını xeyir demək, məsələn, səhər çağıdırsa sabahınız xeyir, günortadırsa günortanız xeyir, axşamdırsa axşamınız xeyir. Məxsusən sabah vaxtları, məxsusən sabah vaxtları bir insana sabahınız xeyir demək, salam verdikdən sonra ona sabahınız xeyir demək insan psixologiyasında xoş bir əhval-ruhiyyə yaradır. İnsanın hətta hormonlarında insanın o endorfinini, insanın serotonini artıran bir məsələlərdir bunlar. Sadəcə kiçik bir kəlmə, kiçik bir cümlə. Sabahınız xeyir olsun. Məsələn, flankəs əmi, flankəs xala, ya flankəs xanım, flankəs bəy, salam, sabahınız xeyir olsun. Gününüz xeyirli olsun. Xoş gördük, günortanız xeyir olsun, axşamınız xeyir olsun. Sadəcə bu. Yəni, biri var ekstra olaraq kefini soruşmaq bir insanın. Necəsiniz, nə var, nə yox, xoş gördük, işləriniz necə gedir, sihətiniz necədir, özünüz necəsiniz. İnşallah ümid edirəm, hər şey yaxşıdır. Bunlar hələ ekstra bir şeylərdir, əlavədir ki, lazımdır. Bunların hər biri insanın qarşı tərəf, ünsiyyət qurduğun zaman qarşı tərəfin əhval-ruhiyyəsini yüksəldən bir şeylərdir. Sadəcə, hətta kiçik bir kəlmə, kiçik bir cümlə, salam, sabahınız xeyir olsun, bunu demək insanın əhval-ruhiyyəsini düzəldən, insanın kefini düzəldən çox gözəl bir ifadələrdir ünsiyyət zamanı. Mən də sizə deyirəm, xoş gördük, necəsiniz? Gününüz xeyirli olsun. Məxsusən mən bilirsiniz, uzun müddətdir, 10 ildən çoxdur səhər kanalımda söhbətlərim olur. Canlı verilişimdə həmişə çalışmışam hər vaxtınız xeyir olsun
kəlməsindən, cümləsindən istifadə edəm. Çünki Səhər kanalı dünyanın bütün ölkələrində tutduğu üçün mən bilmirdim bir yerdə ola bilər səhər olsun, bir yerdə günorta olsun, bir yerdə axşam olsun. Hər ölkədən bizə baxırdılar. Ona görə çalışırdım deməyəm məsələn sabahınız xeyir ola bilər. Mən burada deyim sabahınız xeyir Amerikada axşam olsun. Onların hamısını nəzərə alaraq dedim hər vaxtınız xeyirli olsun, gününüz xeyirli olsun, uğurlu olsun. Deməli, bu psixoloji qeydlər ki yazırsınız, əzizlərim, birinci qeydi mən dedim. Bu ünsiyyətlə bağlı psixoloji qeydlərdir. Ünvanı, mövzunu düzəldin. Ünsiyyətdə psixoloji qeydlər ola bilər. İnsanın şəxsiyyətinə aid, insanın fərdi həyatına aid onlarla psixoloji qeydləriniz olsun. İnşallah başqa kurslarda qulluğunuzda olarak. Bu psixoloji qeydlər ünsiyyətdə olan psixoloji qeydlərdir. Ünsiyyətdə olan psixoloji qeydlər birinci qeydimiz oldu. İnsanlara sabahınız xeyir, günortanız xeyir, axşamınız xeyir demək, insanlara xoş gördük, kefiniz necədir demək, insanın endorfinini, serotinini, insan hormonunu, beyində xoşbəxtlik hormonunu, sevinç hormonunu oyadan bir şeydir. İnsanın əhval-ruhiyyəsini, qarşı tərəfin əhval-ruhiyyəsini düzəldən bir şeydir. Və sizə bunu əmin edim ki, siz hətta özünüz bu sözü deyəndə özünüz də özünüzü yaxşı hissedəcəksiniz. Nəinki ünsiyyət zamanı qarşı tərəf özünü yaxşı hiss edəcək. Hətta siz özünüz bir insana desəniz ki, salam, necəsiniz, sabahınız xeyir olsun. Qarşı tərəfiniz ki, özünü çox yaxşı hiss edəcək, siz də özünüzü çox yaxşı hiss edəcəksiniz. Bəli, səs var. İkinci, insanlarla ikinci qeydini yazın. İkinci, Zəhra xanım yazıb, səs yoxdur. Ümid edirəm səs düzəldəcək. Səs düzəldisə yazsın səs düzəldi. Amma dostlar yazıblar ki, səs var. Müsarə xanım yazıb, səs var. Ümid edirəm ki, problem yoxdur. Bəli. Bəli, inşallah səs var. İkinci qeydimiz. Hər kəslə normal vəziyyətdə, normal halda bir insanla ünsiyyət qurub, onun əhvalını soruşursunuzsa, bir insan, ikinci psixoloji qeydimizi deyirik. Bir insanla ünsiyyət qurub, onun kefini soruşursunuzsa, ona sabahın xeyir deyirsinizsə, salam verirsinizsə, mütləq şəkildə təbəssüm edəcəksiniz. Mütləq şəkildə hər kəslə salamlaşıb sabahınız xeyir, xoş gördük deyirsinizsə, insanlarla təbəssüm, qarşı tərəfə təbəssüm edəcəksiniz. Aha. Sərvər qardaşımız da yazıb, səs gəlmir. Bir çox dostların çoxu yazıb, baxın səs var. Səs gəlir yazıblar axı. Bəli, ola bilər dostlar, o dostlar ki, yazır səs yoxdur, dostların özündə olar, o özündə bir, bəli, bir özündə olar bir problem olsun. Bəli, bir nəfər yazmışdı, birinci qeyd nə oldu? Birinci qeydimiz bu oldu ki, insanlarla görüşərkən mütləq onlara gününüz xeyir, sabahınız xeyir, günortanız xeyir, axşamınız xeyir sözünü deyin. Günün müəyyən saatı, hər saatindadır, saatında varsa o saatı xatırladıb o insana həmin saatin xeyirli olmasını bildirin. Bu insanın endorfinini, serotonini artıran bir şeylərdir. İnsana xoş duyğu bəxş edən bir şeylərdir. İkinci qeydimiz bu oldu ki, insanlarla soruşduqda kef əhval etdiyiniz zaman mütləq təbəssüm edin, mütləq gülümsəyin. Artıq bu sübut olub. Yəni özünüz də ola bilər hətta müəyyən sosial şəbəkələrdə görmüşsünüz bunu. Siz güldüyünüz zaman qarşı tərəfdə güləcək. Gülüş keçicidir. Təbəssüm keçicidir. Düşünməyin ki, sadəcə korona keçicidir. Təbəssüm, gülüş keçicidir. Necə əsəb, gərginlik keçicidirsə, siz bilirdiniz, gərginlik belə keçicidir. Bir insanda evdə bir insanda əgər
gerginlik varsa, əsəb varsa, məsələn, ruçkanı götürüb çırpır yerə, nə bilim, telefonu götürüb belə, məsələn, əsəbi gerginlik hərəkətlər edirsə, ətrafdakı insanlarda da o gerginlik başlayacaq. Eyni halda siz evə girdiyiniz zaman ya bir dostla, bir tanışla ünsiyyətə girdiyiniz zaman gülüşlə başlasanız, hətta virtual söhbətinizdə bir dostunuzla, ailənizlə, virtual söhbətinizdə belə gülüş smayliklərindən istifadə etsəniz, qarşı tərəfdə sizə eyni smaylikləri göndərəcək. Çünki bu keçicidir, çünki bu əhval-ruhiyyə qarşılıqlıdır. Mütləq şəkildə insanlarla əhval-ruhiyyə, o kef-əhval soruşduğunuz zaman gülüşünüzü əskik etməyin. İnşallah Allah Teala heç bir zaman sizin üzünüzdən gülüşü əskik etməsin. Ünsiyyət məqamında mütləq şəkildə gülüşünüz üzünüzdə olsun. Hədis var, İslam peyğəmbərindən hədis var. Amin, amin. Hədis var, İmam Sadiq əleyhissalam buyurur İslam peyğəmbəri haqqında. Ərəbcəsini deyirəm, Ərəbcəsini qeyd etməyə ehtiyacınız yoxdur, tərcüməsini deyəcəm. İmam Sadiq əleyhissalam peyğəmbər haqqında buyurur: Kâne Resulullah izâ haddese bi hadisin tebesseme fi hadisi. İmam Sadık Aleyhisselam buyurur: Peygamber Resulullah ele ki söhbet edirdiği insanlarla ünsiyette olduğu zaman söhbet edirdiği söhbeti zimninde yani söhbeti esnasında danışarken tebessüm edirdi. Nəinki danışığı bitdikdən sonra, məsələn, danışığı bitsin, məsələn, bir təbəssüm, bu da gözəldir. Yəni, Peyğəmbər hətta danışarkən söhbətin ortasında, əsnasında, içində belə təbəssüm edirdi. Aleyküm salam və rəhmətullah. Bütün əzizləri salamlayıram. Bəli, deməli, İslam Peyğəmbərinin özelliklerinden biri bu olur. Söhbət etdiyi zaman, söhbət əsnasında təbəssüm edərmiş. Əzizlərim, təbəssümünüz əskik olmasın. Mütləq şəkildə yorğun olursunuz, əzgin olursunuz, narahatsız. Təbəssüm edin insanlarla kef əhval tutanda, salamlaşanda, sabahınız xeyir, xoş gördük, necəsiz? Təbəssümünüz üzünüzdən əskik olmasın. Təbəssüm insanı gözəl göstərir. Hətta təbəssüm çirkin insanı belə, məsələn, insan ola bilər biri yaradılışda gözəl ola biri, ola bilər sima baxımından, məsələn, yetərincə gözəl olmaya. Əlbəttə Allah hər kəsi gözəl yaradır. Ümumi də bura hamısı nisbi məsələlərdir. Hətta zahirən ola bilər, məsələn, bir eybi qüsuru olan insan belə təbəssüm etdiyi zaman gözəl görsənir. Təbəssüm insanları gözəl göstərir. Təbəssüm insanı cavan saxlayır. Təbəssüm insanın məhəbbətini başqalarının qəlbinə atır. Siz gülümsəyərək insanların qəlbini ovlayırsınız. Siz təbəssüm edərək özünüzü insanlara sevdirirsiniz. Siz təbəssüm edərək özünüz də öz halınızı, əhvalınızı yaxşı saxlayırsınız. Siz təbəssüm etdiyiniz zaman sevimli olursunuz. Bəzən bir problemin həll yolu təbəssüm olur. Görürsən, iki nəfər gedir o problemi həll edə bilmir. Başqa üçüncü adam gedir gülümsəməklə, təbəssümlə qarşı tərəfin ürəyini alır, gəlir və problemi həll etmiş olur. O qədər deyəcək sözlər var ki, əzizlərim, vaxtımız yoxdur, kifayət qədər. Vaxt olsa, yəni, o qədər danışılacaq söz var ki, hər mövzuda. Üçüncü məsələ. Üçüncü qeydimiz, psixoloji üçüncü qeydimiz. Çox önəmli bir məsələ istəyirəm toxunmaq. Əgər bir insan istəsə, əgər, əleykum salam, əgər insan istəsə, hər kəsi, ətrafında olan hər kəsi razı salmağa çalışa, yəni bir insan çalışa, vuruşa, istəyə hər kəsi razı salmağa çalışa,
O insan sonda özü yorulacak. Psikoloji zaten ruh düşkünlüğü yaşayacak. Depresiya düşebilecek. Tənhalıq hissi keçirəcək. Tənhalıq hissi keçirəcək. Fikrim çatdı. Bir insan istəsə ətrafındakı bütün insanları razı sala, sonda özü özündən acığı gələcək. Özü özündən narazı qalacaq, yorulacaq, depressiya düşəcək və özünü tək hiss edəcək. Əzizlərim, bizim belə bir görəvimiz yoxdur hamını razı salaq. Bizim belə bir görəvimiz yoxdur hamını razı salaq. Biz ən doğru olanı etməyə çalışacağıq, ən düzgün olanı etməyə çalışacağıq. Özümüz necəyik, eləyik, necəyik, elə olmağa çalışacağıq. Əlimizdən gələn qədər kömək edəcəyik, gəlməsə etməyəcəyik. İmkanımız olan qədər birinin qulluğunda ola biləcəyik, olmasa olmayacağıq. Biz doğru olanı edəcəyik. Ola bilər 3 nəfər bizdən razı qala, 2 nəfər narazı qala, olsun, problem deyil. Bu artıq bizim əlimizdə olan bir şey deyil. Əgər hamını razı sala bilsək, nə gözəl, nə yaxşı. Türklər demiş ki, nə mutlu bana. Nə gözəl, nə əla. Hamını razı saldım. Hamını razı saldım. Nə yaxşı. Amma belə bir vəzifəmiz, görəvimiz yoxdur ki, hamını razı sala. Əgər bizdən bir neçə nəfər narazı qaldı. Çox təəssüf deyəcək. Deyəcək, çox təəssüf. Narazı qaldı. Amma da mənim belə bir görəvim yoxdur. Özümü atım ortaya. Mən hamını razı salım. Məsələn, o qardaş, bu qardaş, bu bacı, bu baldız, bu qaynana, bu gəlin, bu bəy, bu bacanaq, bu dost, bu qohum, bu işçi. Mən əldən ayaqdan düşərəm ki, mən istəyəm hamını razı salam. Mən doğru olanı edəcəm. Hamı razı qalsa nə gözəl. İndi içində iki nəfər narazı qalsa, əfsus, təəssüflənirəm. Bu qədər, məndən bu qədər. Amma istəyən mən hamını razı salam, sonda özüm depressiya düşəcəm, sonda özüm qaçmaqdan yorulacağım, onu razı sal, bunu razı sal, yorulacağım, özüm bitəcəm, bitəcəm. Ona görə öz fikrinizdə olun, öz qeydinizdə olun. Öz qayğınızı da çəkməyi unutmayın. Bəli, Allahdan o boyda əzəmətli Allahdan hamı razı qalmayıb. Əstəğfurullah, bəzi bir neçə yox, minlərlə, bəlkə milyonlarla insanlar var ki, uca Allaha belə etiraz edirlər, narazıdırlar. Peyğəmbər kimi insana o qədər narazılıqlar vardı. Bizim belə bir görəvimiz yoxdur hamını razı salaq. Əlbəttə, hamını razı salmaq imkanımız varsa, əlimizdən gəlirsə çətinliyə düşmədən, əlimizdən gəlirsə adam eləyə bilər hamını razı salsın, nə gözəl. Yox, mən hamını razı saldığım zaman özümü əldən ayaqdan düşürəm, bitirəm. Belə bir özümüzə qarşı belə bir zülm etməyək. Bəli. Dostlar, bura qədər problem var, bura qədər hər şey yaxşıdır, gözəldir. Davam edək. Səs, nə bilim, görüntü. Hər şey gözəl, yaxşıdır. Allah sizdən razı olsun, əzizlərim. Çox sağ olun, gözəl, gözəl. Bildim ki, hər şey qaydasındadır. Dördüncü psixoloji qeydimizi deyirik. Özü də dedim, bu ünsiyyətdə olan psixoloji qeydlərdir. Ünsiyyət məqamında olan psixoloji qeydimizdir. Dördüncü. Siz ola bilər bunu çox təcrübədə görmüşsünüz. İnsan yazın. İnsan sevdiyi bir insanın, çox istədiyi bir insanın, sevdiyi bir insanın əlini tutub sıxdıqda az ağrı hiss edir. Yəni, əgər dərdi varsa, əgər qüssəsi varsa, əgər qəmi varsa, o qəm, qüssə, dərd azalır. Bir insan, sevdiyi bir insanın əlini tutub sıxdıqda.
İnşallah korona geçsin, birbirimizin elini qəşəng tutaq, sıxaq. Bilirdiniz, məsələn, təcrübədə ola bilər, görmüşsünüz bunu. Bir insan dişini çəkdirdiyi zaman sevdiği bir insana deyir, bəzən yanımda ol, istəyirəm məsələn ağrı olanda əlini sıxam. Bu təcrübələri olub görmüşsünüz, məsələn, kişi öz xanım məxsus xanımlar ərlərin bəzən əllərini sıxırlar. Uşaqlar ən çox. Ata analarının əllərini sıxırlar. Məsələn, dişini çəkdirəndə ya məsələn, iynə vurursan, görsən uşaq anasının əlindən tutub sıxır. Heç bilirsiniz onu nə eləyir? Çünki uşaq o zaman ağrını daha az hiss eləyir. Uşaq o zaman ağrını daha az hiss eləyir. İnsan sevdiği bir insanın əlini sıxdıqda ağrını daha az hiss eləyir. Yazdınız. Ona göre görüştüğümüz zaman bizden İslam dininde de var görüşerken el sıkın. İnsanlar görüşen de bu bütün dünyada var. O el sıktığı zaman insanlar birbirine el sıktığı zaman. Mahsusen karşı tarafı çok istediği bir insansa onun elini tuttuğu zaman, elini sıktığı zaman mahsusen insan ağrı çektiğinde mesela bir görsen amel edirler ya mesela dişini çektiler en yakınının birini tutup elini sıkır onda insan ağrını daha az hissetmeye başlar. Bu da dördüncü psikoloji ince megam. Yazdınız. Beşinci. Bəli, çok güzel. Beşinci. Bilirsiniz insan məxsusən yaxın biriyle, məxsusən sevdiği bir insanı qucaqladıqda insanda xoşbəxtlik hormonları oyanır ve insan özünü bir neçə dəqiqəli də olsa gözəl hiss edir. İnsan görüşüb bir insanı qucaqladıqda, bağrına bastıqda insan özünü daha yaxşı hiss etməyə başlayır. Bunu hətta insan məsələn ilk dəfə gördüyü bir insanla da qucaqlaşanda ola bilər bu hissi versin insana. Amma daha çox insan o tanıdığı bir insanı, sevdiği bir insanı gördükdə onunla görüşüb və qucaqlayıb bağrına bastıqda hədislərimizdə də muanigə sözü var. Hədislərdə muanigə var. Yəni boyun boyuna dəymə. İnsanlar görüşəndə məsələn boyunlarını bir-birlərinə vurur. Hədisdə var muanigə. Yəni boyun boyuna qucaqlaşmaq. Biriyle görüşəndə qucaqlaşmaq. İnsan hədisdə var savabdır. Möminlər bir-birlərini görüşdə bu işi görsünlər. Ve ümumi şekilde elə insanlar hatta bir mümin olmadığı bir insanı tanıyırsınız. Fərqi yoxdur. İnsan hamısı insandır. Bir əminiz, dayınız, qohumunuz, qonşunuz, bir tanışınız gördük görüşəndə əgər hiss eləsəniz ki, qarşı tərəfdən qucaqlaşmaq istəmir o başqa. O zaman heç məsləhət də deyil bu işi görəsiniz. Ama indir məsələn bir kişi bir kişini görür ya bir qadın bir qadını görür ya bir kişi öz məhrəmini görür, bibisini görür, xalasını görür. Anasını bası öz məhrəmini görür, gördüyü zaman onu qucaqlamaq insanın xoşbəxtlik hormonunu oyadır. Hətta bəzən psixoloqlar deyirlər, gün ərzində bir neçə nəfərlə qucaqlaşın. Gün ərzində, hətta bu psixologiyada belə bir tapşırıq var. İslam dinində də xüsusi muanigə, yəni belə bir görüşə tapşırıq olur. Səs düzəldi şükür, inşallah. Bəli. Bura qədər problem, bura qədər məlum oldu. Deməli, mən birinci, çünki bəzi dostlar da ki, səs olmamışdı, tez bir anons eləyirəm. Birinci, görüşərkən insanlara sabahınız xeyir, günortanız xeyir, axşamınız xeyir kimi ifadələrdən istifadə edin. İkinci, insanlarla kef-əhval tutduqda mütləq təbəssüm edin. Üçüncü, hər kəsi razı salmağa çalışmayın. Doğru olan edin, razı olan olar, olmayan olmaz. Dördüncü, insanlarla bir insanın əlini sıxmaq, sevdiğiniz insanın əlini sıxmaq sizin dərdinizi, ağrınızı azaldacaq. Beşinci, insanlarla qucaqlaşdığınız zaman sizdə xoşbəxtlik hormonları oyanır və özünüzü daha yaxşı hiss edirsiniz.
mütləq sevdiğiniz insanlara qucaqlayın. Hətta məxsusən uşaqları. Baxın, onu hiss eləmişsiniz, məsələn, getdiniz evə, kiçik qardaşınız var, kiçik bacınız var, ya öz övladınız var, ya əminiz nəvəsi, qohumunuz, ya qonşunuzun uşağı, balaca uşağı. İnsan götürüb onu qucağına qoyduqda insana sanki bir xoşbəxtlik gəlir. İnsan özünü o zaman o qədər yaxşı hiss edir ki. Bəli. Bu işləri görün. Altıncı. Bilirsiniz, zarafatçı insanlar insanlar tərəfindən daha çox sevilir. Zarafat edən insanlar, əlbəttə həddi aşmamaq şərtilə, onu hər zaman qeyd edirəm ki, hər şeyin bir həddi var. Üzr istəyirəm, şit zarafatlar olmasın, yersiz zarafatlar olmasın. Normal insanlar ki zarafat etməyi bacarırlar, o insanlar tərəfindən belə bir şəxslər daha çox sevilir. Bu da yeddinci qeydimiz. Altıncı qeydimiz oldu. Altıncı qeydimiz. Bəli. Altıncı qeydimiz. Zarafat edən insanlar daha çox sevirlər. Məsələn, görürsən, məsələn, bəzi qadınların içərisində bir xala var, misal üçün, məsələn, ya bir qadın var, məsələn, hamıdan zarafat edir. Ətrafa şənlik saçır. Görürsən, hamı tərəfindən o xala sevilir, ya o xanım sevilir. Məsələn, xanımlar o xanımı daha çox sevirlər, ya qadınlar onu deyirlər, filan kəs də gəlsin. Ya kişilərin içərisində, kişilər məxsusən, kişilər daha çox qadınlara görə daha çox bəzən öz aralarında zarafatçılıq olurlar və s. Seçilirlər o zarafatlarla. Hətta bəzən söhbət məhrəm-naməhrəm söhbətindən getmir. Söhbət ümumi şəkildə, hətta bir kişi zarafatçılıq olanda qadınlar tərəfindən də o kişi qəbul daha tez qəbul olunur. Söhbət yenə də qeyd edirəm. Yerində qarşı tərəfin kim olduğu çox önəmlidir. Yersiz olmamalı. Yüngül olmamalı, şit üzr istəyirəm olmamalı, amma normal zarafat etmək gözəldir və zarafatçıl insan digər insanlar tərəfindən sevilir, bunu bilək. Yəni bu insan psixologiyası belədir. O dəfə də deyəsən demişdim, siz insanlar onları güldürən insanlar daha çox sevirlər. Yetdi. Bəli, peyğəmbər özü zarafat edərdi. Peyğəmbərin tarixdə bir çox zarafatları var. Hətta peyğəmbər yaşlı bir qadınla da zarafat edib. Tarixdə bu qeyd olunub. Bilirsiniz, peyğəmbərin yanına məşhurdur, yaşlı qadın gəlir, deyir ki, peyğəmbər ondan bir zarafat eləmək istəyir. Buyurur ki, məsələn, sən cənnətdə olmayacaqsan, yaşlı olduğuna görə sən cənnətdə olmayacaqsan. Qadın biraz narahat olur. Sonra Peyğəmbər buyurur ki, o zarafat elədi. Məqsəd ki, sən yaşlı şəkildə olmayacaqsan, cavan simada olacaqsan, cavan olacaqsan, bu yaşlı, yəni bu qoca şəkildə olmayacaqsan. Zarafat idi Peyğəmbər, məsələn, yaşlı qadından görünüb zarafatlaşır olmaq. Peyğəmbərin özünün də belə bir zarafatları var idi. Və çoxlu zarafatlar olub Peyğəmbərdən rəvayətlərdə çoxlu zarafatlar nəql olunub. Hətta İmam Əleyhissalamın özəl xüsusiyyətlərindən də biri zarafatçıl olması olub. Hətta imamət mövzusundakı, bilirsiniz, səqifədə ixtilaf düşür İmam Əleyhisselama, imam olsun və s. Birinci, ikinci, üçüncü xəlifə olur sonra. Həmin anda İmam Əleyhisselama bəzən tutulan iradlardan biri bu idi ki, bu gəncdir, cavandır, çox zarafat eləyəndir. Yəni belə bir İradda tutmuşdular. Yəni imamı tanımayan, təbii ki, insan psixologiyasından düzgün anlamayanın belə bir iradları təbii ki, olacaqdır. Hər halda İslamda da zarafata çox təkid olunub, amma zarafatın çox olması bəyənilmir. Hətta İmam Əleyhisselam özü də çox zarafat eləməyi insanlara tövsiyə etmirdi. Hətta var çox zarafat eləmək məhəbbətin qayçısıdır. Çox zarafat eləmək sinaruzda çünki dürət yarada bilər. Çünki çox zarafat dolanda
Bu keçir artıq məsxəriyə, rişxəndə bir-birini lağa qoymaq, onlar günaha səbəb olur, insanlar incir bir-birlərindən. Normal, hər şey normal, hər şeyin norması gözəldir. Deməli, 7-ci qeydimiz bu oldu. Zarafatçı insanlar, normal şəkildə zarafat eləyən insanlar hamı tərəfindən sevilir. Bəli, zarafat dostluğun qayçısıdır. Bunlar çox zarafat, şit zarafat, yersiz zarafat. Yoxsa dostluğun içərisində zarafat olmasa, o artıq dostluq olmaz. O da var. Yəni, mən dostam, dostumla heç bir zarafat eləmirəm. Orada dost deyirik, biz elə rəsmi iki tane işçiyik birbirimizdə. İnsanlar bir-birinə arada zarafat eləməyi bacarmalıdır. Mütləq şəkildə bacarmalıdır. 8. Yazırsınız. 7-ni mən dedim axı. Ya demədim. Baxın, əvvəldən deyirəm, deməli birinci salam sabahınız xeyir, ikinci gülmək, gülümsəmək, üçüncü hər kəsi razı salmağa çalışmayacaq, çalışmayacaq. Üç bu oldu. Dörd, sevdiyimiz insan əlini tutub möhkəm sıxacaq, sıxacaq ki, ağrılarımız azalsın. Beşinci, qucaqlaşmağa əhəmiyyət verəcəyik. Ha, altıncı, bəli, altıncı zarafatçı insanları hər kəs sevir. Haydi, mən yeddini deyirəm o zaman. Yeddi. Yeddini deyirəm, bəli, yeddini deyirəm, düzdür. Mən rəqəm səhvləri oldu, yeddi. Bir insanın özündən aşağı bir insanla, xüsusilə işçisiylə, xadimlə, xadimi ilə olan rəftarı necə rəftar etməsi həmin insanın şəxsiyyətinin göstəricisidir. Bir insanın özündən aşağı məqam baxımından, vəzifə baxımından işçisi bir insanın öz işçisiyle olan rəftarı, o insanın necə bir insan olması haqqında bizə çox məlumatlar verir. O insanın şəxsiyyətinin göstəricisidir. Hətta psixoloqlar xüsusilə bunu qeyd edirlər. Psixoloqlar xüsusilə bunu qeyd edirlər. Bir insan əgər restorana gedirsə, diqqət edin, bunu xüsusilə qeyd edirlər. Bir insan restoranda olduğu zaman, stolovada olduğu zaman, çayçıyla olan rəftarı, ofisiantla olan rəftarı o insanın kimliyi deməkdir. O insanın kimliyinin göstəricisi deməkdir. Xüsusilə ofisiantla, çayçıyla olan rəftarı. Amma biz bunu külli deyirik. İşçiyle olan rəftarı, fəhlə ilə olan rəftarı. Ətrafınıza baxın. Bəzi insanlar var ki, öz işçisiyle o qədər mehribandır, o qədər saygılıdır. Xadimiyle, xadiməsiyle o kadar hürmetli. İş neyin ona iş vermir? Bir insana işçiye çağırmışsa ona iş vereceksen. Sürücündürse sen sürücüye iş bu benim sürücümdür. Ben diyeceğim orası sür, burası sür. Tabidir. Ama biri var ben onunla emirle rəftar edem. Biri var diyelim ki mesela karşı tarafımın adı mesela bir tane ad diyeyim de mesela Gəzənfər misal. Gəzənfər kardeş lütfen zəhmət olmasa sür filan yerə. Ali kardeş lütfen o daşı götür oradan qoy bura. Məsələn Flankəs xala məsələn Leyla xala onu zəhmət olmasa qabları elə yox. Flankəs xanım bəy müraciətlərimiz özü bizim kimliyimizi göstəricisidir. Məxsusən dedim İnşallah problem internet problemi həll olub qoşulmuşsunuz. Allaha şükür ki, bu video zapslar yazılır. Ən azından sonradan dostlar baxa bilərlər. Mütləq də baxın, heyifdir. Deməli, əzizlərim, sizin restoranda özünüzü necə aparmağınız, xüsusilə restoranda, stolovada necə aparmağınız sizin şəxsiyyətiniz haqqında çox məlumat verir ətrafa. Məsələn, girmişsiniz restorana, məsələn, ofisiant çağırmağın özünün bir qabiliyyəti var. Zəhmət olmasa bir dəqiqə olar sizi. Məsələn, necə istəməyiniz? Ya,
Bəli, bəzi insanlar var. Yemək de getirirler, koyuyorlar qabağına. İndi ola bilər yemək, bilmem, ola bilər biraz soya bilər, ola bilər nəsə bir istəmirəm deyəm. Ama ola bilər de məsələn yemək qabın qırağında bir, nə bilim, bir tüş çıxa bilər. Demirəm etiraz eləməyək. Mən bunu demirəm. Ama növü var. Etiraz eləməyin növü var. Qarışlar ve bildirməyin növü var. Bir var məsələn, mən üzr istəyirəm bu hərəkətlərimə görə. Durmuşam məsələn, ofisiant çağıram. Ofisiant, bir dəqiqə gəl bura, gəl bura. Bu nədir burada çıxır? Get müdiri çağır. Bu yəni mənim təkəbbürüm. Bu mənim yəni yekəxanalığım. Bu mənim yəni məsələn cibimdə indi 10 manat artıq pul var. Elə bəlkə elə olan da odur. Bəzilər elə olanı elə odur. İndi bir dəfə indi yol düşüb restorana ofisiant elə rəftar eləyir ki, elə bir məsələn xandır, padişah. Sən xan belə olsun, padişah belə olsun, sən bir insanla elə rəftar eləməyə haqqın yoxdur. Kimisə alçatmağa haqqın yoxdur. O buranın işçisidir, mədəni şəkildə sən ona müraciət edəcəksən, o da sənə qulluq eləyəcək, bitdi. Ondan əlavə hərəkətlər, əlavə göstərişlər, belə bir dünya yoxdur əzizlərim. Belə bir dünya yoxdur. Biraz özümüzə gələk, biraz mədəni olmağa çalışaq, biraz intellektual olmağa çalışaq, alicənab olmağa çalışaq, insanlarla rəftarımıza diqqət edək. Məxsusən dedim bunu biz restoranda, stolovada görürük, amma bütün insan öz işçisiyle rəftarına aiddir. Deməli bir insanın 7-ci qeydiniz bu oldu. Bir insanın özündən aşağı vəzifədə olan insanla rəftar etməsi o insanın şəxsiyyətinin göstəricisidir. Şəxsiyyətinin göstəricisidir. Yəni bu konkret bu rəftarla bildirdi ki, bu insan səviyyəsi nə qədərdir. Yəni öz səviyyəmizi qorumaq istəyiriksə, özümüzə restoranda, stolovada ya evdə, idarədə, hər yerdə özümüzə aşağı insanlarla gözəl münasibət qursaq, yəni biz səviyyəli insanı qurmasaq demək biz səviyyəsiz insanı. Hətta mən sizə bunu deyim. Belə insanlar ki var, ha, özlərindən aşağı insanlarla pis rəftar edir. Belə bir insanlar özlərindən yuxarı insanlara qarşı da adətən yaltaqlıq edirlər. Bunu da bir mənalı şəkildə biləsiniz. Özündən aşağı insanlara qarşı acımasız, aqressiv rəftar edən insanlar psixoloji cəhətdən adətən özlərindən yuxarı insanlara qarşı da yaltaqlıq edirlər. Bu da belədir. Bəli, məktəblərdə çox ehtiyatlı olmalı. Xadimlərə qarşı, işçilərə qarşı onlar insandır. Onlar halal çörək qazanmaq üçün gəliblər. Min dənə başqa oyun da eləyə bilərlər. Min dənə, üzr istəyirəm, əxlaqsız yola düşə bilərlər. Etmirlər, halal çörək qazanmaq istəyirlər. Bəzi kişilər gedirlər, əl işi görürlər. Onlar gedib oğurluq belə eləyə bilərlər. Min dənə haram yoldan istəsələr, eləmirlər, halal ruzi qazanırlar. Bu insanların daha artıq hörmətini saxlayın. Bu insanlara qarşı daha da artıq şəkildə məhəbbətli olmağa çalışın lütfən. Bəli. 8-cini deyim. 8-cini deyim, söhbətin davamını saxlayaq sabaha, çünki interneti bəzən dostlar yazırlar, mən məcbur olam onları izləyəm ki, yəni internet səs falan problem olmasın. 8-cini deyirəm, bəli, 8-cini deyirəm. 8-cini deyirəm və burada sonuncu olsun, davamını inşallah sabah. Əzizlərim, bəzən biz elə bilirik ki, bizim duyğularımız, hisslərimiz, duyğularımız səbəb olur biz bir insanla necə rəftar edək. Məsələn, duyğusalıqsa bir insana qarşı, məsələn, duyğusal olduğumuza görə bu insanla belə rəftar edirik. Ya məsələn, hisslərimiz bu dəqiqə bizdən səbəb olur ki, məsələn, bu insana qarşı mən belə rəftar edim. Gülümseyim ya küsüm ya məsələn, acı rəftar edim, aqressiv olum. Biz bəzən elə bilirik ki, duyğularımız bizə səbəb olur ki, biz insanlarla necə rəftar edək. Amma o sualda cavab verəcəm, o yaltaqla hörmət sualına cavab verəcəm. İşkin bəy, cavab verəcəm. Amma əksinədir.
Biz insanlarla ettiğimiz rəftarın nəticəsində bizdə bir sıra duyğular yaranır. Fikrim çatdı. Biz bəzən elə bilirik ki, bizim duyğularımız səbəb olur biz bir insanlar necə rəftar edək. Amma məsələ tam əksinədir. Yəni çox zaman belədir, əksinədir. Məsələ belədir. Başqası ilə olan rəftarımız, başqaları ilə olan rəftarımız bizdə bir sıra duyğular yaradır. Məsələn, mən bir insanla çox dərin münasibətə girirəm. İndi sevgi münasibəti olsun, ya dostluq münasibəti olsun, ya ona çox inanmışam, etimad eləmişəm, güvənmişəm. Onun nəticəsində məndə bir sıra duyğular yaranır. O məndə o duyğuları yaradan o münasibətlərdir, qurduğum ünsiyyətlərdir. Ona görə diqqət edəcəksiniz, hər insanla dərin münasibətə girməyəcəksiniz, hər insanla dərin ünsiyyətə girməyəcəksiniz. Çünki o dərin ünsiyyətə girirsiniz, ha, o ünsiyyətin nəticəsində duyğular yaranır sizdə. Düşünməyin ki, duyğular birinci yaranır. Məsələn, mən duyğusal insanam, tez aşıq oluram. Mən duyğusal insanam, tez bağlanıram. Mən duyğusal insanam, tez məsələn, belə oluram, elə oluram, emosional oluram, ya əsəb gəlir mənə, filan oluram, intizarım gedir, gözləntim gedir. Bunlar hamısı var, ha, amma bunlar 20%-dir. Misal üçün deyirəm. 80% məsələ ünsiyyətdədir. Qurduğunuz münasibətdədir. Siz münasibəti qurursunuz, onun içərisindən duyğular çıxır çölə. Onun içərisindən hisslər çıxır çölə. Siz nə qədər duyğular münasibətini dərinləşdirsəniz, içindən yeni-yeni duyğular, yeni-yeni hisslər, yeni-yeni həyəcanlar çıxacaq. Və ola bilər o sizə xoş ola bilər başınıza bəla ola duyğular. Ona görə qurduğunuz ünsiyyətə diqqət edəcəksiniz. Hər ünsiyyət yeni bir duyğu yaradır sizdə, yeni bir güvənc yaradır, yeni bir etimad yaradır, yeni bir gözlənti yaradır, yeni bir ola bilər əsəb yaratsın. Bu duyğular, bu hisslər hamısı qurduğunuz münasibətlərin içindən çölə çıxır. Məlum oldu? Aa, çox gözəl. Yaltaqlıqla hörmətin fərqini soruşdu dostumuz. Onu da deyin, bitirək. Qeydlərimiz davamını sabah inşallah deyəcəm. Baxın, mənim vəzifəm nədir? Mənim vəzifəm müəllimə hörmət eləməkdir, müdirə hörmət eləməkdir, rəisimə hörmət eləməkdir. Atama, anama hörmət eləməkdir, böyüyə hörmət eləməkdir. Bunlar bu hörmətdir, bu olunmalıdır bu. Tərif eləmək lazımsa mən tərif eləyəcəm, insanların tərifi ehtiyacı var. Mən tərif haqqında söhbətlərimdə dedim, tərif eləyəndə insanlara biz enerji veririk, tərif eləyəndə insanlara biz müsbət aura veririk. Bunların hamısına da diqqət etməliyik. Amma yaltaqlıq tam başqa şeydir. Yaltaqlıq budur ki, siz gəlirsiniz öz məqsədləriniz uğrunda. İstəyirsiniz, məsələn, müəyyən bir məqsədə çatasınız, müəyyən bir hədəfinizə çatasınız. Qarşı tərəfdə olmayan şeyləri yalandan deyirsiniz, işiniz qabağa getsin. Məsələn, siz qarşı tərəf mehriban adam deyir, qarşı tərəf, məsələn, yaxşı adam deyir, başlayırsan, sən çox yaxşısan, sən eləsən, beləsən. Hamısında bunu məqsəd üzrünə eləm. Yaltaqlıqda bir məqsəd yatır. Və müəyyən məqsəd üçün eləyirəm. Məsələn, sən az qalırsan desən, peyğəmbərsən, imamsan, sən eləsən, beləsən. Bunları deyirəm. Özüm də görürəm ki, qarşı tərəf insanlara zülm verir, qarşı tərəf insanlara əziyyət verir, qarşı tərəf işçilərini incidir. Məsələn, bu müdür, ya, bütün işçiləri incidir. Yalandan gəlir müdürə deyirəm ki, müdür, yox, hamı səndən razıdır, sən əlasan, səndən yoxdur, sən getsin, biz neyniyərik? Amma özüm də görürəm bu müdür bütün hamını incidir, hamını əziyyət verir. Mən niyə yaltaqlıq edirəm? Ən azından deməyim, qorxuram deməyim. Deməyim, amma niyə gedib beşində üstünə yalandan tərifləri qoyuram? Sonra o da deyir ki, belədir, qoy, biraz da bunları incidim. Onsuz bunlara ne eləsəm, bunlar mənə gəlib yaltaqlıq edəcək. Bu hörmət də yaltaqlığın imza fərqi buradadır. Qorxu üzündən ya məqsəd üzündən qarşıda olmayan, qarşı tərəfdə olmayan şeyləri nəinki ona müsbət enerji verim. Yox, ondan biraz faydalanım. Bu niyyətlərlə gəlib yaltaqlıq edirəm. Əzizlərim, mən bundan artıq sizi yormuram. Çox-çox təşəkkür edirəm gəldiniz, zəhmət çəkdiniz. Sabah eyni saatda mütləq olun. İki dənə bundan sonra dərsimiz olur. Ondan sonra bitəcək. Heyifdir bu fürsətləri qənimət sayaq. Allah sizdən razı olsun. Hər biriniz mənim üçün əzizsiniz. Hər biriniz mənim üçün çox-çox-çox-çox olduqca dəyərlisiniz. Var olun. Sabah inşallah eyni saatda görüşmək ümidi ilə. Allah'a emanet kalın.